İmam Sadiqə insan həzatı İsadan nəqlələr ki buyurdu ki fikri günah aya insana əsər qoyar. Güldü necə əsər qoymaz? Otu yandırsan evdə. Həcərçi orada alışmalı bir şey olmuyor amma onun tüstü sevək ərəldər ki. Əgər insan ömrünün o buluğdan sonra havası bunu ola çı, mən əfkərim, davranışım, danışığım, baxışım əsəri var mənim. Gəh-bə bir dənə siçkəni daxilə salmaq rahatdır. Amma onunla çıxartmaq çox çətindir. Mühüm bu ki, adam qoymıya bəzi əfkar, bəzi baxışlar, bəzi məni görməməli, getməməli, eşitməməli sözlər. Bəli, bunlar gəlməyəcək. Gələndən sonra islah eləmək olar, amma çox səختdir. "Nümam rəhmətdən" bir cümləsi var, buyurur ki, "Təubə günaha pağlar." Elə bir şey Xocalvar alınmısan, bayramdır sabahlar inşallah giyirsən, xamaşın üstün yedin tüçlü tüç xocalvarın üstünə yağdır. Bunu apı yuyacaqsan, təmizlənəcək demir, təmizlənməz. Amma da o dəyə. Bu, bu tiravəti o dəyə. Bu nə no, libasını təravəti yuyulmuş libası ilə bir dəyə. Bəli, toba dam təmizdir, amma bu əvvəlci dəyədir. Zəzə səmlərsən buyurur ki, evet, peşəşkədə də budur deyərlər. Əllə af işgiri behter az derman ist. Nə üçün peşişkə də bunu deyirlər? Amma suna la günahda da birit. Qabağan almaq behterəzdır ki, adam mürtəkib ola sonra tövbə eləyər. Bəli, tövbə qapısı açsız heç sözdə yox. Amma o adam ki, bəzi fəzallara gedib bu öləncə o fəzə ilə yaşayacaqdı.